Millət vəkili, filologiya elmləri doktoru Jalilə Əliyevanın Müqəddəs ocağın yadigarları kitabının təqdimatı keçirilib. Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti İsa Həbibbəy ilə Əlyazmalar institutunun direktoru, kitabın ön söz müəllifi Teymur Kərimli, millət vəkilləri Nizami Cəfərov, Sabir Rüstəmxanlı, Musa Urud, Aqil Abbas və digərləri kitab haqqında fikirlərini bölüşüblər. Qeyd edilib ki, zəngin arxiv materialları, sənədlər əsasında yazılmış kitabda Miskin Abdaldan başlayaraq Ağda yalnız şair Qurban, Dədə Şəmşir, Qəmbər Şəmşiroğlu və bu ocağın digər nümayəndələrinin yaradıcılığı izlənib, müqayisəli təhlillər aparılıb. Eyni zamanda bildirilib ki, kitab yalnız miskin abdal ocağını əhatə etmir. Tədqiqat əsərində Kəlbəcərin tarixi, zəngin təbiəti, fauna və florası geniş şəkildə yer alıb.